26 il əvvəl törədilmiş cinayətə görə qəsdən adam öldürmə maddəsi ilə təqsirləndirilən Kərim Kərimlinin işi üzrə məhkəmə prosesi yekunlaşıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Səbinə Məmmədzadənin sədrliyi ilə keçirilən son prosesdə hökm elan edilib. Belə ki, Kərim Kərimli 17 il azadlıqdan məhrum edilib. Dövlət ittihamçısı Ziya Mansurov isə onun 18 il azadlıqdan məhrum edilməsini məhkəməyə təklif edib. Qeyd edək ki, 1933-cü il təvəllüdlü Zoya xanım Rzayevanın 1997-ci il yanvarın 24-də yaşadığı evdə qəsdən öldürülməsi faktı ilə bağlı prokurorluq məlumat yayıb. Baş prokurorluq, Daxili İşlər Orqanları və Ədliyyə Nazirliyinin Penitensiar Xidməti tərəfindən həyata keçirilmiş koordinasiyalı tədbirlər nəticəsində Kərim Kərimli tərəfindən aralarında yaranmış mübahisə zamanı Zoya xanım Rzayevanın xüsusi amansızlıqla qəsdən öldürülməsinə əsaslı şübhələr müəyyən edilib. Xatırladaq ki, Kərim Kərimli törətdiyi digər cinayətə görə həbsdə olarkən sözü gedən qətli törətməsi ilə bağlı hüquq mühafizə orqanlarına əməliyyat məlumatı daxil olub. Kərim Kərimli 1 sentyabr 2000-ci il tarixə kimi qüvvədə olmuş Cinayət Məcəlləsinin 94-cü maddəsinin 6-cı bəndi, xüsusi amansızlıqla qəsdən adam öldürmə və hazırda qüvvədə olan Cinayət Məcəlləsinin 178.2.4-cü xeyli miqdarda ziyan vurmaqla dələduzluq maddəsi ilə yekun ittiham elan edilərək cinayət işinə baxılması üçün Bakı Ağır Cinayətlər Məhkəməsinə göndərilib.